Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Kreml Cənubi Qafqaz üçün olduqca müsbət və perspektivli bir geopolitik prosesi Rusiyanın gələcək taliyi baxımından təhlükəli tendensiya hesab edir. Böyük ehtimalla Rusiya bu prosesin iflasa uğradılması üçün yaxın vaxtlarda daha radikal variantlar üzrə müdaxilə niyyətinə düşərək regional xaos ssenarilərinə start verə bilər. Rusiya Cənubi Qafqazda mövqelərini tədricən itirməyə başladığını artıq anlayır. Ona görə də son vaxtlar Kreml təmsilçisinin bu regionda cərəyan edən proseslərə münasibətdə açıqlamaları aqressiv və təhdidkar məzmun daşıyır. Və belə anlaşılır ki, Kreml istənilən halda regional prosesləri əngəlləmək üçün arsenalında olan bütün mexanizmləri işə salmağa çalışacaq. Məsələ ondadır ki, Rusiya mətbuatının son vaxtlar müxtəlif şübhəli məlumatlar üzərindən manipulyasiya cəhdləri boşuna edilmir. Kreml Cənubi Qafqazda geopolitik proseslərə daha kobud və radikal müdaxilə üçün zəmin hazırlayır. Və bu baxımdan Ermənistanın hərbi siyasi təxribatlarının arxasında Kremlin məkirli oyunlarının ola biləcəyi qətiyyən istisna deyil. Rusiya dairələrinin indi israrla gündəmə gətirməyə çalışdığı əsas geopolitik tezis ondan ibarətdir ki, ABŞ və Qərbin Cənubi Qafqazda sülh yaratmaq niyyəti yoxdur. Əsas məqsəd bu regiona nüfuz etmək və öz geopolitik maraqlarını reallaşdırmaqdır. Xarici İşlər Naziri Sergey Lavrov açıq şəkildə vurğuladı ki, ABŞ və Qərb Cənubi Qafqazda sülh prosesinə qatılmaqla yalnız Rusiyanı bu regiondan çıxartmaq məqsədi güdür. Digər tərəfdən Rusiya mətbuatı ABŞ-ın Qarabağ problemi ni Azərbaycanın xeyrinə həll etməyə çalışdığını da iddia edir. Ağ evin erməni separatçı terrorçulara tərk silah olunub, rəsmi Bakının tələblərini qəbul etmək çağırışı ilə təzyiq göstərdiyini vurğulayır. Üstəlik, bu tələblərə müsbət cavab verilməyəcəyi təqdirdə erməni separatçı terrorçuları Azərbaycan ordusunun antiterror əməliyyatları ilə hədələdiyini qabartdır. Təbii ki, Rusiya mətbuatının bu təbliğat propagandasına Kremldən başqa inananların sayı o qədər də çox deyil. Çünki ABŞ-da erməni diasporunun siyasi və lobbiçilik fəaliyyətinin kifayət qədər təsirli olduğunu hər kəs bilir. Bu faktoru nəzərə alan Ağ evin erməniləri narazı sala biləcək addımlar atacağına inanmaq sadəlövhlük olardı. Və bu, Kremlin Rusiyadan üz çevirmiş Ermənistan cəmiyyətində ABŞ-a əleyhinə əhval-ruhiyyə yaratmaq cəhdindən başqa bir şey deyil. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi təmsilçisi Mariya Zaxarova isə artıq Kremlin sülh prosesinə yönəlik tesislərini açıq mətnlə dilə gətirir. O, bildirib ki, Ermənistanın üçtərəfli görüşlərdən kənara çəkilməsi doğru taktika deyil, hətta yol verilməzdir. Ardınca isə Mariya Zaxarova heç əlaqəsi olmadan Qarabağ erməniləri, nin Azərbaycan və Ermənistan arasında olan ziddiyyətlərin girovuna çevrildiyini iddia edib. Göründüyü kimi, ABŞ və Qərbi Cənubi Qafqazda sülh prosesindən özəl maraqlar üçün istifadə cəhdlərində suçlayan Rusiya rəsmiləri sözün əsl mənasında suyu bulandırmaqla məşğuldurlar. Qarabağ ermənilərinin girovluğu barədə uydurma iddialar ortaya atan Rusiyanın vasitəçiliyi ciddi şübhələr doğurur. Və Kremlin sülh prosesinə fayda vermək niyyətində olmadığını bir mənalı şəkildə təsdiqləyir. Təbii ABŞ rəsmi dairələri Kremlin uydurma olduğu şübhə doğurmayan iddialarını cavabsız buraxmayıb. ABŞ Dövlət Departamentinin rəsmisi Vedant Patel bildirib ki, əgər Rusiya sülh prosesində konstruktiv rol oynaya biləcəyinə əmindirsə, vasitəçiliyi davam etdirməkdə sərbəstdir. Ancaq biz hesab edirik ki, ABŞ-ın tərəfdaşlığı ilə sülh danışıqları hazırda inkişaf edir. Dövlət katibi Antony Blinken isə bununla şəxsən məşğul olur. Ağ ev rəsmisinin açıqlamasının davamı isə Rusiya üçün müəyyən mənada məyus edici məzmun daşıyır. Belə ki, o bildirib ki, ABŞ rəsmi dairələri Azərbaycan və Ermənistan arasında Vaşinqtonda keçiriləcək sülh danışıqlarının növbəti raundunu səbirsizliklə gözləyir. Çünki hər iki tərəf Cənubi Qafqazın sülh və sabitliyin hökm sürəcəyi bir gələcəyə can atırlar. Biz hesab edirik ki, Azərbaycan və Ermənistan arasında birbaşa dialoq bütün problemlərin həllinin və sülhə nail olunmasının açarıdır. Ağ ev təmsilçisinin bu açıqlamaları Rusiyanın maraqları ilə kəskin ziddiyyətlər təşkil edir. Xüsusilə də Kremlin yuxarıda qeyd olunan suyu bulandıran tezisləri öz əhəmiyyətini itirmiş olur. Üstəlik, ABŞ və Qərbin regional sülh prosesində Rusiyadan fərqli olaraq daha konstruktiv mövqe tutduğunu açıq-aşkar təsdiqləyir. Çünki ABŞ və Qərb Rusiyanın üçtərəfli format israrına qarşı Azərbaycan və Ermənistan arasında ikitərəfli təmasları ön plana çıxarır. Təbii ki, Kremli qıcıqlandıran əsas məqam da məhz bununla birbaşa bağlıdır.
Çünkü Kremlin de anlayırlar ki iki tərəfli temaslar məhz Rusiyanın vasitəçilik misiyasını zərbə altında qoyur və onu sülh prosesində oyundan kənar vəziyyətə salır. Ona görə də Kremlin bütün imkanlarını və geopolitik təzyiq mexanizmlərini Washington görüşünü əngəlləməyə yönəldib. Və bu cəhdlərin daha o qədər də işə yaramadığına əmin olan Kremlin bütün baş verənlərə agresiv reaksiya vermək məcburiyyətində qalır. Onu da qeyd etmək lazımdır ki, Rusiyanın bütün əngəlləyici cəhdlərinə baxmayaraq, Ermənistan da Washington görüşünə böyük ümidlər bəslədiyini biruzə verməyə başlayıb. Başnazir Nikol Paşinyan bildirib ki, Ermənistan nümayəndə heyəti Washingtona münasibətlərin normallaşdırılması və tezliklə sülh sazişinin imzalanmasına yönəlik əhval ruhiyyə ilə yola düşəcək. Biz sülhün əldə olunması üçün bütün cəhdləri etməliyik və münasibətlərin normallaşdırılmasına dair sazişi imzalamağa çalışmalıyıq. Həmçinin Azərbaycan tərəfinə delimitasiya üzrə komissiyanın iclasını keçirməyi də təklif etmişik və artıq müsbət cavab almışıq. Azərbaycan ordusu Qarabağın Xankəndi və ətrafında əməliyyat keçirəcək. Yeni Sabahaz xəbər verir ki, bunu Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin keçmiş müavini General-Mayor Tiran Xaçaturyan deyib. General Şuşanın Azərbaycan Silahlı Qüvvələri tərəfindən azad edilməsinə də toxunub. Onun sözlərinə görə Azərbaycan 2020-ci il noyabrın 8-də şəhərə tam nəzarəti bərpa edib. Şuşaya nəzarəti ayın 8-də itildik. Amma həmin gün Şuşada bölmələrimiz vardı, o bildirib. Xaçaturyan işğalçı erməni qüvvələrinin son tör töküntülərinin də həmin gün təmizləndiyini söyləyib. General bundan sonra erməni qüvvələrinin Şuşanı yenidən işğala etməyə cəhd göstərdiklərini qeyd edib. Ayın 8-də Şuşa istiqamətində əməliyyat keçirdik, amma uğursuz alındı. Rusiyanın 44 günlük müharibədə Ermənistan və separatçılara lazımi dəstək vermədiyini deyən Başnazir Nikol Paşinyana cavab verən Xaçaturyan əlavə edib. Qətiyyətlə deyə bilərəm ki, Rusiya tərəfi mümkün olan çərçivədə dəstək verməyə hazır idi. Azərbaycanın Laçın sərhəd buraxılış məntəqəsini bağladığını söyləyən erməni general bu yöndə növbəti addımların olacağını iddia edib. Onun iddiasına görə növbəti addım Xankəndidəki separatçı rejimi bitirmək olacaq. Bu, keçid məntəqəsinin bağlanması növbəti addımlara zəmin yaratmağa hazırlıqdır. Bunu açıq şəkildə görmək olar. Xaçaturyan Azərbaycan ordusunun hərəkətə keçəcəyinə inandığını vurğulayıb. Nə edəcəklərini deyə bilmərəm, amma hərbi əməliyyatlar Xankəndi və ətrafında aparacaq.